İdman xəbərini təqdim edirəm. Ötən gün Fransada keçirilən futbol üzrə Avropa çempionatında 3-1 hesabı ilə Belçika millisinə qalib gələrək yarım finala adlayan Wales millisi həm də tarixi nəticəyə imza atıb. Wales Avropa çempionatı tarixində yarım finala çıxan ən az sayılı xalqın millisidir. Wales-də təxminən 3 milyon insan yaşayır. Daha əvvəl bu göstərici Danimarka millisinə aid idi. Onlar 1992-ci ildə çempionatın qalibi olub. Bundan əvvəl Wales-lilər 1996-cı ildə yarım finala adlayan İlk Britaniya yığmasıdır. Həmin ildə isə İngilislər çempionatın qalibi olub.